Barışıq Açıq Səhmdar Cəmiyyəti borclu abonentlərə xəbərdarlıq edir. Debitor borcu yaranmış abonentlərin elektrik enerjisi təchizatı avqustun 28-də saat 12:00-dan etibarən müvafiq qanunvericiliyə uyğun qeyd şərtsiz və fərdi qaydada dayandırılacaq. Elektrik enerjisi təchizatı ilə bağlı abonentlər hər hansı problem yaşamamaları üçün istifadə olunmuş elektrik enerjisi haqlarını dərhal ödəməlidirlər. Azərşıq Açıq Səhmdar Cəmiyyəti yaradıldıqdan sonra bu ilk xəbərdarlığımızdır. Satış departamenti tərəfindən abonentlərimizin istifadə etmiş olduqları elektrik enerji haqlarının vaxtlı vaxtında ödənilməsi. Bununla əlaqədar olaraq 28 avqust 2015-ci il tarixi saat 12:00-dan etibarən Azərşıq AS yaradıldıqdan sonra debitor borcu yaranmış abonentlərin elektrik enerji təchizatının dayandırılması haqqında da bu xəbərdarlıq. Xəbərdarlıqdır, yəni bir xahiş edirik ki, abonentlərimiz ödəsinlər və onların ödənişləri birbaşa özünə qayıdır.